Bu üç renkli bayrağımız Azərbaycanın başı üzerinde Sovet döneminde de dalgalanıp 1956 ildə. 1956 ilin may günlerinde istiqlalımızın 20. yüzyılın başlangıcında kazandığımız o büyük hürriyetin növbəti il dönümünde. Unudulmuş bir qəhrəman var. Cahit Hilaloğlu, Cahit Şirinov. 1956 ilin 28 mayında bu dəliqanlı qalxır Qız Qalasına. Azərbaycanın üç renkli bayrağını sancır Qız Qalasının üstüne. Təsəvvür edin ki, bu bayraq bir neçə gün Qız Qalasının üstündə dalgalanır, hökumət orqanlarından səs çıxmır. Hər halda sonra xəbər tuturlar, ayılırlar, bayrağı oradan çıxardırlar, Cahit Hilaloğlu'nu da zindana atırlar ve onun bütün talihi şikəst olur. Ama Cahit Hilaloğlu bu cesur hərəkəti insanların şuuruna bir qığılcım atmış olur. Bu bayrağın haçansa yine ucalarda dalgalanacağı inamını, ümidini ürəklərə ötürməyi bacarır. Ve 1969 ildə oxşar qəhrəmanlığı Xudu Məmmədov edir. Bu, Azərbaycan mühacirətinin görkəmli nümayəndələrindən biri Məhəmməd Kəngərlinin xatirəsidir. Söyleyir ki, 1969 ildə xaricdə görüşdük ve mən üç renkli bayrağımızı, xəlvəti Xudu Məmmədova verdim ki, Azərbaycana aparsın. Xudu Məmmədov əlbəttə cibində partiya bileti gəzdirən insan idi, kommunist idi. Və bilirdi ki, Bakıya gəlib çatanacan qat-qat yoxlamalardan da keçəcək. Bu bayrağı onda tutsaydılar, ən qatı dissident kimi həbsə atacaqdılar, bütün gələcəyi şikəst olacaqdı və o tanıdığımız Xudunu da biz görməyəcəkdik. Amma xoşbəxtlikdən xəbər tutmurlar, Xudu o bayrağı Azərbaycana gətirib çatdıra bilir. Xudu Məmmədovun ən qəddar Sovet dönemlerinde yazdığı ve tabii ki masasının siyirtmesinde kalmış bir bayatısı da vardı. Onun milletini azat görmek eşki həmin bayatının her misrasında çırpınırdı. Göyde ulduz sayılmaz, çiğ yumurta soyulmaz. Bütün halklar ayıldı, benim halkım ayılmaz. Ama 1980'ci illərin sonları geldi. Halklar ayılmağa başladı. Ayılanların ön cərgəsində gedənlərdən birincisi elə Azərbaycan idi. O vaxt dünya qəzetləri Azadlıq meydanının fotosunu verirdilər. 1 milyon insan dənizi orada dalgalanırdı. Və Xudu Məmmədov həmin günlərdə Azərbaycan xalq hərəkatının önündə gedənlərdən idi. Çünki bayraq eşqi, azadlıq eşqi, millətini sərbəst görmək, millətini öndə gedən xalqlar arasında görmək bütün həyatı boyu onun ən ali amalı olmuşdu. Nə acı ki, bu bayrağın bütün Azərbaycan boyu ucaldığı günləri görmək, Azərbaycanın təzədən öz istiqlalına qovuşduğuna şahid olmaq Xudu Məmmədova nəsib olmadı.